Yine kamera arkasında Ramin ve Şirzad, kadr arkasında emektaşımız Nazım Xəlloğlu, kamera karşısında ise ben Rahil Saydoğlu. Siz həmin küçəyə bakırsınız, həmin küçə isə Mirəli Qaşqayın adını daşıyır. Görkəmli geoloqlarımızdandır Mirəli Seydəlioğlu Qaşqay. 1907-ci ildə Gəncədə doğulub, 70 yaşında Bakıda vəfat edib. Geologiya, mineralogiya elmləri doktoru, professordur. Adının verildiyi küçə təkcə Nəsimi rayonunun deyil, paytaxtın böyük və əsas küçələrindən hesab edilir. Köhnə avtomobildir. İstifadəyə yararsızdır. Sahibi yoxdur. Yəqin ki yoxdur, çünki sahibi olsa maşını bu vəziyyətdə qoyub getməz. İçəridə taxta, tuxta, kərpiç, nə bilim, kağız, kuğuz, hətta qalstuğa kimi, qalstuqdur, nə diyor? Avtomobilin remenidir. Döşəkcə, kitablar var orada. Bir sözlə xırdavat malları mağazasına oxşuyur. Kimindisə artıq başını bırakıp gedib. Yağış yağmayıb. Bu haranın suyudur? Yəqin ki kanalizasiya suyudur. Həmişə yaşıl ağacdır, yox sarmaşıq deyil. Həmişə yaşıl ağacdır bu hissəsi. Bu hissəsi isə bitkidir də, yəni kolluq kimi bir şeydir, sarmaşığa da bənziyir. Hər hansısa bir obyekti fərq eləmir. Divarını bu cür yaşıllıqdan görüblər bir növ. Olduqca ecazkar, təbii görünür və həqiqətən də Bakıya yaraşır belə təbii ot örtüklü divarlar və solda da xalça var. Kimsə xalçasını yuyub, indi sərib ki, qurusun. Salam Əleyküm əlim. Bura nə küçəsidir? Bura mən bilən Mirəli Qaşqay küçəsidir. Siz burada yaşayırsınız? Bəli. Mirəli Qaşqay kim olub, bilirsinizmi? Mirəli Qaşqay alim olub. Alim olub. Hansı sahədə? Deyəsən daş üzrə. Geologiya, bəli. Geologiya sahəsində. Neçə ildir burada yaşayırsınız? Burada deyim də, burada 28 ildir. 28 ildə nə dəyişib və yaxud da nəyin olmasını istəyərdiniz bu küçədə? Nə dəyişəydi? Trenajorlar olsa yaxşıdır. Ta ki, uşaq meydançaları olsa yaxşıdır. El dilində moyka deyirlər, Rusun sözü olmasın. Bizim dildə avtoyuma məntəqələri kifayə qədər çoxdur və qardaşlar iş başındadırlar. Suyun təzyiqinə fikir verin. Deyirəm, bu təzyiqlə, bu təzyiqlə xoşuna gəlməyən adamların üzünə tutasan, belə sulayasan. Gedək. Salam əleyküm, yorulmayasınız. Mənə elə gəlir ki, alçadır bu, çiçəkliyib artıq. Artıq alçanın sezonu gəlir yavaş-yavaş. Ağzımızı büzüşdürən günlərə az qaldı. Bu küçə necə adlanır? Elə özümə sual verim. Salam Rahil, bu küçə necə adlanır? Bu küçə Mirəli Qaşqayın adını daşıyır. Bəli, bura isə Həsən Əliyev küçəsi ilə kəsişmədir. Geri gəlmişdən bir gün Həsən Əliyev küçəsində çəkəcəyik, nəzərinizdə olsun. Xeyli bundan əvvəl, mən uşaq idim da, evlərin təmiri zamanı lepqadan çox istifadə olunadı. Bilmirəm, indi o lepqa dəbdədir, yoxsa artıq dəbdə deyil. Fikir verin, ağaçdan da asıblar elanlı, yerə də burada nümunələr qoyublar. Lepqanın vaxtları var idi, lepqa. Gedirdi, zakaz eləyirdin. Yəqin ki, indi də var, mən çoxdan da təmir tikintidə deyiləm, bilmirəm yəni. O vaxt, uşaq vaxtı evimizi təmir eləyəndə lepqa alırdıq, oradan yadıma düşür. Hə, olduqca yaxşı görüntüdür, yaxşı mənzərədir bu. O bir söz var, deyir,
hirsindən öz qabına yerləşmir, hirsindən öz qabına sığışmır. Bu ağacı gördüm, ona bənzər bir ifadə yadıma düşdü. Kötükləri çıxıb. O adam əsəb adamın əlinin üstündə damarlar çıxır, yəni bu belə həmin vəziyyətdir bu. Ağacın damarları çölə çıxıb yazıq əsəbidir, amma sağ olsunlar ki, bu əyilsə də piyada zolağına bir balaca mani olsa da deymirlər buna, deyməməlidirlər də, ağacları qorumalıyıq. Orada pəncərənin altında 2009 yazılıb, bilmirəm 2009 ilə bağlı kimin nə xatirəsi var. Gələk həyətiniz... Hardan gələk həyətinizə? Həyətinizə gələk biz. Vətəndaş bizə deyir ki, gəlin həyəti çəkin, görün orada nə var, nə yox. Gedə-gedə də. Çağırırlarsa getmək lazımdır. Həyətdə nə var deyim sizə. Burada bir ayaqqabı təmiri var. Butik olaraq. Buralar qazılıb. Ha, mən deyirəm axı. Bizi niyə həyətə çağırırlar? Bura əməlli başlı qazılıb. Qaraj düzətmək istəyirdilər. Yarımçıq qalıb. Elə görünür. Bax, bax. Təbii mənzərəsi var buranın. Təbii mənzərəsi var. Yəni, relief olaraq buradan çox şey hazırlamaq olar, çox şey düzətmək olar. Burada gözəl bağ-bağça yaratmaq olar. Amma çox uçuq, sökük bir mənzərə var burada. Bu da təəssüfləndiricidir. Yəqin, bayaqki vətəndaşımız elə onu nəzərdə tuturdu. Deyirdi ki, gəlin binanın qarşısını çəkin. Binanın qarşısı bu vəziyyətdədir. Mən bu binada yaşayıram. Özüm də pensiyonerəm, təqaüdçü, müəllim olmuşam. Bizim yayda istirahət yerimiz yoxdur. Burada dincəlirik, otururuq. Uşaqlar oynayır. Yer yoxdur indi. Bax, 10 ildir bu zirzibilin içində qalır. Burada nə tikmək istəyirdilər? Burada heç nə, güya park eləyəcəklər, hələ heç nə yoxdur. Onu qaraja tikdilər ki, yol geçsin qaraja. O da, nə bilim, uçdu, dağıldı. Bu heç olmasa iki dənəsi bir yerdə olmalıdır da, yoxsa bir-birinə bağlayıblar. Bu paltar ipində tənha corabla rastlaşırıq. Onu burada bu iplə baş-başa buraxıb yolumuza davam edirik. Vaxt var idi oğlanlar yay mövsümünə hazırlaşırdılar, kişilər, qardaşlar. Gecə-gündüz məşq, dəniz mövsümü, çimərlik, hana yoxdur. Karantin imkan verir ki, biz bu çəkilişi edərkən hələ ki Azərbaycanda idman salonlarının fəaliyyəti qadağandır. Ola bilsin ki, bir möcüzə oldu. Bu buraxılış efirə gedəndə idman salonlarını açdılar. Nə gözəl, amma hələ ki bizim gənclərimiz sadəcə şəkillərə kənardan həsrətlə baxırlar. Başqa heç nə. Mirəli Qaşqay küçəsi ilə Mövsüm Sənani küçəsinin kəsişməsində divarın küncündə bir məhəbbət nişanəsi var burada. R üstə gəl M. Üz-ürək sözlərini bura yazıblar. Özdə öz adlarını ürəyin içinə alıblar. Bilmirəm, də həqiqətən ürəkləri birləşib yoxsa yox. Amma ki, biz onların əgər sevgiləri davam edirsə, onlara Allahdan xoşbəxtlik diləyirik. Salam. Bu küçə necə adlanır, bilirsiniz? Azadlıq prospekti. Azadlıq prospekti o tərəfdir. Bura. Bura hansıdır bəs? Deyə bilmirsiniz? Özümüz yol axtarırıq. Sağ olun. Yolunuz açıq olsun. Yaxşı. Yer göstərməzsiniz. Elə birinci sizi göstərəcəyik biz. Pis mənada göstərmirik ki, bilməmək ayıb deyil. Bu buraxılışdan sonra biləcəksiniz ki, bura Mirəli Qaşqay küçəsidir. Yer gəlmişkən səki asfaltlanıb. Bu da yaxşı əlamətdir, sağ olsunlar. Qardaş bizi gördü, telefonu qoydu qulağına ki, gəl telefonla danışır. Müsahibədən yayınmaq üçün hər yol əl atırlar bunlar. Ömrümdə birinci dəfədə bu küçədəyəm. Yəni, çəkilişdən əlavə ümumiyyətlə belə bu küçədən yolum düşməyib.
Yəni özüm üçün də bir kəşfdir. Buradan keçmək, buranı kəşf eləmək maraqlı küçədir. Siz də gəlin. Küçə kimin adını daşıyır bilir? Mirəli Qaşqay. Mirəli Qaşqay kim olub onu bilirsiniz? Onu deyə bilmərəm. Bəs bu küçədə problem nədədir? Məsələn, nə təklif edirsiniz bu küçə ilə bağlı? Bax, bu ağac var. Bax, bu 3 ildir bax bu vəziyyətdədir. Düşəcək milləti qırıb. Köhnə ağacdır, qədim ağacdır. Kəsiblər quruyub, qalıb belə. Təhlükə mənbəyidir yəni. Gəlsincə, gəlsinlər, budasınlar da, cavanlaşdırsınlar. Bu sallanıbdır zəmin üstünə, o fikir verir. Möhkəm külək olandı. Bəs nə və qorxuludur da, bu küləyib. Kanalizasiya niyə axır müəllim? Qardaş, bax bu nə düzək bunlar nə eləmirlər? Yalandan boş-boşuna gəlirlər, deşiyi açır, gedir. Bütün xəstəlikdir. Buranın xəstəliyi hamısı bura gedir. Bütün yol boyu beləncinə gedir. Nə düzəltmir? Yalandan gəlirlər, bir dənə eşəliyib çıxıb gedirlər. Bax burada əməlli başlı üfunətli bir mənzərə var burada, qoxu var. Kanalizasiya suyu axır. Bayaq sizə dedim, mən küçənin başlanğıcında qeyd etdim ki, burada gölməçələr var. Bu yağış da yağmayıb. Bu hardandır? Deməli bu kanalizasiya suyuymuş. Həqiqətən oradan başlayırmış. Elə burada da problem davam eləyir. Yolun sağ tərəfində tikinti gedir, yəni ərazi gediş-gəliş üçün uyğun deyil. Yolun öpürəm. Deyirsən, oğulsa mən də deyirəm, öpürəm. Yolun avtomobillər üçün nəzərdə tutulan hissəsi kifayət qədər dardır. Bunun da səbəbi sağda və solda avtomobillərin park edilməsidir. Bilmirəm, bu qadağandır yoxsa yox, düz eləyirlər yoxsa yox, amma bəlkə də məcburiyyətdən bunu eləyirlər. Bu tərəfdə səki var. Səki var bu tərəfdə. Ramin göstərə bilər, hansı ki səki ilə hərəkət edən insanlar da var. Doğru olaraq səkidən istifadə edirlər, amma bəzi insanlar bu tərəfə düşmürlər, o tərəfdə də uyğunsuzluqdur. Ona görə də yolun ortasından hərəkət edirlər, məcburdurlar. Ramin istəsə görə bilər, bax, qardaş yolun kənarından gedir, yolun ortasından. Xoş gördük, necəsiz? Sağ olun. Bu küçə necə adlanır? Bu Ceyhun Hacıbəyli küçəsidir. Bəs Mirəli Qaşqay? Bu Mirəli Qaşqay da öbürsü Ceyhun Hacıbəylidir. O da Feyzullah Qasımzadə küçəsidir. Siz bu küçədə neçə ildir yaşayırsınız? Necə bu küçədə mən artıq deyim 30 ildir. Bu 30 ildə çox şey dəyişib bu küçədə. Bu küçədə demək olar ki, axır 5 ildə dəyişilib buralar bu isə. Bəs daha nələrin olmasını istəyərdiniz bu küçədə? Bu küçədə uşaq üçün əyləncə mərkəzləri, əyləncə yerləri. Novruzluq taxtatıqda var. Hayır ki, Novruz sona çatdı. Qaldı gələn Novruza. Bu küçə kimin adını daşıyır? Mirəli Qaşqayın. Kim olduğunu bilirsiniz? Yox, o haqda məlumatımız yoxdur. Yəni 2015-dən bu məhəllədə yaşayan olmuşum. Bu məhəllədə nə olmasını istəyərdiniz? Bu məhəllədə sakitlik olmasını istəyərdim. Yəni park olmasını istəyərdim. Belə daimi bir iş yeri olsun istəyərdim. Yəni ən azından belə deyək də kirayə olmasın. Yəni, öz evimiz olsun, özümüz üçün yaşayaq, həyatımız firavan keçsin. İnşallah öz eviniz də olar, öz evinizdən, öz məhəllənizdən bizə müsahibə verərsiniz. Çox sağ olun, minnətdarım. Küçə necə adlanır, bilirsiniz? Yox, bilmirəm. Dəyib bilmir. Salam qardaş, bu küçə necə adlanır, bilirsiniz? Bu küçə yox, qardaşım, bilmirəm. Xeyr. Bilmirlər. Amma sizi inandırım ki, tele efirlərdə, reklamlarda bəlkə də milyon kərə eşidiblər. Ünvan Mirəli Qaşqay küçəsi. Yəni, bu küçə çox məşhur küçədir adına görə. Sadəcə olaraq insanlar bəzən bu küçədən keçsələr belə bilmirlər ki, bu küçə kimin adını daşıyır.
yerine çatdırırsınız? Bəli. Vaxtında çatdıra bilirsinizmi? Bəli, vaxtında çatdırırım. Cəmaat nə sifariş verir? Yeməklər sifariş dönərdir, belə şeylər sifariş verir. Pizzadır, lahmacun, belə şeylər sifariş verir. Həyəcanlandım, elə bildim ki, doğrudan kimsə uzanıb burada, kömək lazımdır. Amma bu bir, yəqin ki, gözəllik salonu butikinin reklamıdır. Əməlli başlı bir xanımı böyrü üstü uzadıblar buradakı. Yəni, siz də belə uzada bilərik, yoxsa nə məna daşıyır bu? Yaxud da siz də belə gözəl eləyə bilərik. Mirəli Qaşqay küçəsinin ən gözəl hissələrindən biridir bura. Koroğlu Parkının düz ortasındayıq. Sağlı-sollu, gözəl parkdır. İnsanların istirahat elədiyi, xüsusilə də uşaqların, uşaqlar daha çox diqqətimizi çəkir. Burada isə Koroğlunun nəhəng və diqqət çəkən heykəli. Burada bir köhnə elektrik dirəyi və onun da düz yanında elektrik kabeli. Belə açıq vəziyyətdə burada düz səkinin üzərində yerləşir. Yəni, insanların gedib gəldiyi yerdə bu şəkildə belə nəzarətsiz şəkildə sallanır. Burada açıq yeri gəlmişkən. Özü də dairə şəkilində doluyub ağacdan asıblar. Heç yaxşı mənzərə deyilə biləsiniz. Yəni, təhlükəlidir. Mirəli Qaşqay küçəsi olduqca abad küçədir. Sadəcə olaraq bəzi hissələrində qəribə mənzərə qarşımıza çıxır. Burada onlardan biridir. Əməlli başlı bir dağıntı zonası var burada. Elə bil torpaq sürüşməsi baş verib, yoxsa burada nəsə tikir olub söküblər, bilmirik. Amma hər halda elə bil müharibədən təzə çıxmış bir səhnəni xatırlanır. Necə adlanır bilirsiniz? Yox, dəqiq deyə bilmərəm. Deyəsən Mirəli Qaşqaydır. Elədir, doğrudur. İlk bəs kim olub Mirəli Qaşqay, onu bilirsiniz? Akademik. Bu küçə necə adlanır bilirsiniz? Mirəli Qaşqay. Bəs Mirəli Qaşqay kim? Mirəli Qaşqay, ay, bilmirəm. Mirəli Qaşqay. Şur akademik, geolog. Düzdür, akademik. Zaten küçənin adı ilə gedir. Akademik Mirəli Qaşqay. Yaxşı kənddən süd qatıq gəlib, satışdadır. Bunlar nədir? Üzərik. Siz satırsınız. Ha, o. Neçədir bunun dəstəsi? Bunu almış. Ha, almış. Neçə alırsınız üzəriyin bir dəstəsini? Buradan aldım 15 qəpiyə. Neçə alırsınız? 15 qəpiyə. 15 qəpiyə bir dəstəsi. Bu xeyri var? Var, ha. Bəd nəzərdən saxlayır, yandırırsan. Beləcə Mirəli Qaşqay küçəsinin sonuna gəlib çıxdıq. Küçə boyunca qarşımıza nə çıxdısa sizə göstərdik. Bizi hər zaman küçələrdə gözləyin, elə sizin yaşadığınız küçəyə də gəlib çıxacaq. Yer gəlmişkən bu arada istifadə edib fürsətdən demək istəyirəm ki, bizim əməkdaşımız Nazim Xəlliloğlunun bugün doğum günüdür. Həmin küçənin redaktor olmaq belədir. Doğum günü də küçədə qeyd edilir bizlə bərabər iş başında. Nazimin timsalında bugün ad günü olan hər kəs təbrik eləyirik və sizinlə sağollaşırıq. Bizi həmin küçədə gözləyin.